Müəlliflə tanışlıq. İlyas Əfəndiyev. İlyas Əfəndiyev ədəbiyyata gəldiyi ilk illəri belə xatırlayır. Qaryagində coğrafiya müəllim işlədiyim vaxtlar yadıma düşür. Uzun qış gecəsi idi. Çöldə qar çovğun vardı. Adətim üzrə mütaliə eləyirdim. Darıxır, qəribə hisslər keçirirdim. Birdən elə bil ilahidən mənə bir fikir yarandı ki, buradakı həyatımı, ürəyimə zən, sıxan düşüncələrimi şəhərdəki bir dostuma məktub formasında yazım. Bu güclü hissin qarşısında davam gətirə bilmədim. Özüm də bilmirəm nə işdi. Oturdum, bir də gördüm ki, hekayə yazıram. Növbəti gündə, ondan sonra da belə oldu. Dalbadal 9 hekayə yazdım. Hekayələri mərhum yazıcımız Əbülhəsənə təqdim elədim. Hekayələrin cavabını nə vaxt ala bilərəm? Ünvanını qoy, get, vaxt olanda oxuyub cavab yazarıq. Yox, dedim. Xahiş edirəm, mən rayona qaydanacan oxuyasız ki, cavabını özümə deyəsiz. Soruşdu, rayona nə vaxt qaydırsan? Dedim, 10 gündən sonra. 10 günəcən bunları oxuya bilmərəm. Özü də əl yazmasında gətirmisən. Mən təkid elədim. 10 gündən sonra o məni ayrı cür qarşıladı. Gülümsüyüb soruşdu. Sənin hekayələrin hansı qəzet jurnallarda çıxıb? Heç birində, dedim. Bunlar mənim ilk hekayələrimdir. Doğrudan? Amma mənə elə gəldi ki, sən çoxdan çap olunursan. Hekayələr onun xoşuna gəlmişdi.